Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran'da saxlanılan 5 Amerika Birleşmiş Ştatları vətəndaşı həbsdən azad edilərək ev dustaqlığına buraxılarkən Amerika Birleşmiş Ştatları və İranın əsir mübadiləsi və Tehranın Cənubi Koreyada dondurulmuş 6 milyard dollarının sərbəst buraxılması ilə bağlı razılığa gəldiyi iddia edilir. Oku24.com xəbər verir ki, Ağ Evin Milli Təhlükəsizlik Şurasının sözcüsü Andreni Watson verdiği yazılı açıklamada Amerika Birleşmiş Ştatlarının İran'ın haksız yere həbs etdiyini iddia etdiyi 5 Amerikalını həbsxanadan çıxararaq ev dustaqlığına çektiğini, təsdiqlədiklərini bildirib. Bu ümidverici addım olsa da sözü gedən Amerika Birleşmiş Ştatlar vətəndaşı Simak Namazi, Murad Tahmaz, İmad Şakiri və hazırda anonim qalmaq istəyən iki şəxs ilk növbədə heç vaxt həbs edilməməli idi. Bu üçün vəziyyəti yaxından izləməyə və bu mövzuda işləməyə davam edəcəklərini bildirib.